Dövlət Təhlükəsizliyi Xidməti bu ilin oktyabrında Balakən rayon icra hakimiyyətində keçirilən əməliyyat nəticəsində saxlanılan icra başçısı İslam Rızayevlə bağlı məlumat yayıb. Məlumata görə Dövlət Təhlükəsizliyi Xidməti tərəfindən keçirilmiş kompleks əməliyyat istintaq tədbirləri zamanı Balakən rayon icra hakimiyyətinin başçısı olmuş Rızayev İslam Vahidoğlunun həmin vəzifədə işlədiyi müddətdə öz qulluq mövqeyindən istifadə etməklə ona etibar edilmiş külli miqdarda özgə əmlakının mənimsəməsinə və çoxsaylı korrupsiya cinayətlərinə yol verməsinə əsaslı şübhələr yarandığı bildirilib. Müəyyən olunub ki, İslam Rızayev Balakən rayon icra hakimiyyətinin başçısı vəzifəsində fəaliyyət göstərdiyi dövrdə dövlət büdcəsindən işsiz və az təminatlı şəxslərə rayon ərazisində təmir, tikinti və abadlıq, quruculuq işlərinə ayrılmış maliyyə vəsaitlərinin vəzifə səlahiyyətlərindən sui-istifadə edərək mənimsəyib, belə vəsaitlərin təyinatı üzrə xərclənməsini təşkil etməyib, eləcə də vəzifəli şəxslərdən və iş adamlarından rüşvət alıb. Faktla bağlı Dövlət Təhlükəsizliyi Xidmətinin İstintaq Baş İdarəsində başlanmış cinayət işi üzrə İslam Rızayev saxlanılaraq Azərbaycan Respublikası Cinayət Məcəlləsinin külli miqdarda mənimsəmə və təkrar rüşvət alma maddələri ilə məsuliyyətə cəlb edilib. Məhkəmənin qərarı ilə barəsində həbs qəti imkan tədbiri seçilib. Hazırda cinayət işi üzrə əməliyyat istintaq tədbirləri davam etdirilir deyə məlumatda vurğulanıb. Onu da qeyd edək ki, oktyabrın 30-u Prezidentin sərəncamı ilə İslam Vahidoğlu Rızayev Balakən rayon icra hakimiyyətinin başçısı vəzifəsindən azad edilib. O 2011-ci ildən sözü gedən vəzifəni icra edirdi.